yaşayırıq ömrümüzü şən firavan. Biz mehriban bacanaqlarıq. Yeri gəlsə dostluq həm də yoldaşıq biz. Dar məqamda etibarlı sirdaşıq biz. Sanki hamı sanırdığım əziz qardaşıq biz. Biz mehriban bacanaqlarıq. Var ol ay bacanaq, nə yaxşı ki belə bacanağım oldu mənim. Hər bir işimizdə bir-birinə dayağıq. Bir yerdə olanda unudulur həyatın acıları, dərdi qəmi. Birdir gördüyümüz hər işimiz, söhbətimiz, hər sözümüz. Mehriban bacanaqlarıq. Sabahınız xeyir. Kızım gel buraya görüm. Gel buraya. Sen de gel Kemal. Gel buraya. Gel yakın gel kadar. Senin yeni ilini əmin təbrik edir. Yeki oğlan olasın. Kızım gel sen de maç edin. Sen de atan yeni ilini təbrik edir. Neçə belə bayramlara çıxarsan, sen əlatçı ol, atan sana ne istəyirsən alacaqdır. Mən öz atalıq borcumdan çıxdım. Mehriban aləmizə sər-sər dava salacaq da. Hani pərdən atsa. Kişi hədiyyə alıbdır. Kamran. Ya ata. Selman dönə. Sənin yenilini təbrik eləyirəm. Neçə bayramlara çıxacaqsan, buyur. Hədiyyə olaraq sənə bu il yenilik elədim. Telefon adaptırdı, ala. Allah kusa böyüyəndə saat telefon da alacaq ata. Ad gününə aldığım kəlbətin durur, yoxsa qırıbsan? Qırmışam. Ay, sağ ol, oxşuyursan, dədənə ziyan verəm. Bayram günü pərdən açmadı, qismət, istiqanlı olubsa. Perrea, perrea. Dur. Alo? Bəli, Vidadi müəllim. Çox sağ ol, qada qalıb, çox sağ ol. Bahəm, çox sağ ol. Vidadi müəllimdir, bayramınızı təbrik eləyir. Sağ olsun, bizim davamızdan təbrik. Hə, çox sağ ol qadar. Mən də sizi həmrəylik günü münasibətilə təbrik edirəm. Qoy bu pələngili sizin ailənizdən xeyir-dua nəsib eləsin. Deyirəm ki, bu pələngili sizin ailənizdə xeyir-duanı, ruzi neməti nəsib elə. Hayır, nəsil yox, nəsib elə. Deyirəm ki, bu pələngili sizin ailənizdə xeyir-dua nəsib eləsin. Balqa bax, ağzını danışığını bil, ha. Ağzını danışığını bil. Başımı qara biləmə, ha. Gəlir sənin bayramını qara boyaram, ha. Vidayət ağzını danışığına fikir ver, ha. Səviyyən qoysun, ha. Talib, beynimə yaxşı bir ideya düşür. Hə, deyirəm. Deyirəm, bəlkə axşam tanış müğənnilərini çağırasan, şənlənək də. Sürpriz eləmək istəyirəm. Kimə Cəfraq, hə? Aygün Kazım. Gözləyirəm. Alo, salam əleyki. Sizin yeninizi təbrik edirəm. Sizin fanatınızam Aygün xanım. Mən sizin hər bir mahnınız... Bir dəqiqə üzrüsün, bir dəqiqədə sözüm ki... Hə, təbrik edirəm. Prodüsürdür, hə, yaxşı, ver. Alo, salam əleyki. Talih müəllimdir, Aygün xanım. Şey Talih'də, bu qəzetdə işlədim. Əşim, fanatınız da eşim. Şeydim, bu yeni il axşamında bir bazı tədbir var. İstəyirdik elə Namiqlə səni dəvət eləyək, orada bir kağız oxuya. Yox, restoranda deyil, elə ev şəraitində, hə. Yarım saatı neçə
Namiklə bir yerdə yarım saat Yarım neçə saat. gələrsiniz? Ya, puldan problem yox da ayıb ola. Nağdı, əlbəl. Neçə? Neçə olacaq? Yaxşı, yox, pulda problem yoxdur. İndi burası mən indi bir də evdəki tədbirin saat neçə şeylərini rəşad edim, zəh vuracam mən sayıla bir ki. Dəqiq oradasınız, ayıb olar. Oldu yox, pul ayıb olar. Oldu. Nədir? Deyir, yarım saat namiklə 40 minə gəlir. Neçə? 40 min manat. Bir evin pulu. İkisi bir yerdə. Bəlkə Namikə zəng eləyəsən. Namiki tək. Tək. Severim. Namik qatqaz eləməz. Bir dənə məqalə də yazarıq da bundan. Alo, salam əleyki. Nətərsən, Namik deyir? Varranıyan səsini tanımadım. Şeydir, Namik qardaşım, talihdir. Toyda oxuyanda adım səhətini nəmər vermədim, həmin oğlan da. Şeydir, bizən nə lazım mənə? Bu yeni il axşamına bizdə tədbir var, balisi, ev şəraitindədir. Gəlib bir kağız, bir meyxana deyəsən. Acı xanımla yox, tək. Tək sən neçə gəlsən? Onda mən sən pulunu artıq verim, sabaqa kimi gəl meyxananı de də. Oldu. Şo. Deyir, Akündən 40 minə gəlirəm, 40 min manata, tək 25 manata. Bir dəli şeytan deyil, 100 manat verib, onu sabaqa kimi burada meyxana deyirdiniz. Yox. Cavan uşaqdır, qoy getsin dincəsini. Bir kağız deyər meyxana. Söz çıxıb gedər də, 25-də 30-unu verərik də. 5 manatda taksi pulu. Bura bax, Alikimə zəng edə bilərsən, sənin tanışlarımsan. Elnura bəlkə zəfrim, Hə, oldu. Belə olar mı? Belə olar mı? Nuş olsun. Sağ ol. Fəridə. Alo? Bunu da suni gülməyi öldürüb. Yox, talihdir qardaş. Allah bağışlasın. Şeydir, bizdə bu qardaş... Ay, sən qadan qalım. Yox, talih deyil, ayrı talih deyil. Şeydir, ünvan verəcəm, sən bilsən mənə nədir? Yeni il axşamı sən neçə gəlsən tədbirlərə? 5 mi? Və yarım saatı? Və yaxşı elə bir ki, gəlib bir mahnı oxusan, bir mahnı oxusan nə qədər verir? Sənin nəsə problemin var desən, təcrübə pul lazımdır, yaman qiymət var. Belli, sən axşam bir bizə gəl. 3 saniyəlik bir dənə boğaz elə qardaş, mən sana bir 20 manat verim, Allah bərəkət versin. Problem yoxdur. Oldu. Uşaqlar da yaman çox istəyir, ülfəti də sağlam. Ülfəti, bir dəqiqə. Rüfət, toynadandır. Rüfət, nə dərsən? Talihdir. Keçən bizə yenilə gəlmədin, həmin oğlandı. Sən belə bir axşam gəl bizə, şənləndir bizi. Nətər? Özün bilərsən. Qardaş, oldu. Nə oldu, nə deyir? Deyir də mən klon kimi evləri yetmirəm. Özün bilərsən. Özü bilsin. Gənə 10 manatdır. Nəvələrin toyaşını süzəsin Ayma. Sağ ol. Ay mama, düyü elə bil çox oldu ya biraz. Aslında 40 ilin arvadına düyü döyməyi öyrədəsən. Çəkil görüm o tərəfə. Valla çox görsənir mama. Gedişinlə məşğul ol. Özün bil. Da sən balanqıncanı gəl ha, gözləyəcək. Oldu. Sağ ol. Bu da belə. Gəlirmi? Ayıb olar. Yaxşı, bacanaq. Bu halal nevə saskasından mənə da saxla da. Telefonla danışmışam, basıb yiyibsən. Allah, bir dənəsi qal. Bacanaq. Bayaqdan danışırsan şappa-şap. Mən də hesablayıram, hamısını dəvət eləyəndə 500 manat pulumuz çıxıyor. Mənim o qədərə gücüm çatmır, qadan alın. Dayan görmə, ağla eləsən. Borca girmə. Borca ehtiyac yox. Alo, salam aleyküm. Qardaş, 50 kiram olar. Gözün sən? Bağışlayla bildim, prodüsörüm. Bildim də, yoxdur. Buraz, bir yeni tədbiri var. İstəyirəm sən salam o yeni tədbirinə. Talih danışam.
Ha. Nə deyirsən? Yox, 500 manat versən sağıram. Nə çox da 500, nə çoxdur? Acun orada, Namiq orada, bütün el aləm oradadır. Sən Namiqi həyatda üzbəüz görübsən, Əli Kiram. Görürsən, yetişiyor da. İndi orada görəcəm də. 100-də ver, 600 elə. Namiq çıxanda sana bir salam versin. Meyxanasını deyib tutarıq gedəndə deyir ki, salam Əli Kiram. Nə qədər olursan, prestijli olmuyorsun. Hə, şu Allah xeyir versin. Oldu. Ayıb olar. Da axşam gözləyəcəm, oldu. Əli Kiram bütün raskodu bağladı. Halaldır, bacanaq sən. Yerin altında bilirsən üstündür. Bacanaq, sən belə şeyə yaxşısan. Qulaq as, deyirəm, bəlkə Mənzurəni də çağıraq. Bir 300 də onlana. Bütün yevişməyin rasxodunu ödəsin də o. Bədə-bədəyək də, Aygündən xahiş edərik, qapıdan çıxanda bir dənə də o deyər, salam Mənzurə. 100 də bu eləyir. Ay salam. Nətər fikirdir? Görəyəm. Ay qızlar. Tez ili qaza get, aç tez elə. Ay mama. Tez oynasınlar. Ay mama. Dedim sənə çoxdur. 40 ilin arvadı, 40 ilin arvadı. Ay mama, həyət evində də döyürük ki, atas toğucucanın qabağını dənləsinlər. Neyin üçün deyirik üyünü? Qonşuya da versək düz başa düşməyəcək. Qutardı da. Sahilə deyər yatar zibilliyə, neyiniyək? Az zibilliyə niyə atırsınız? Bir belə aş pişirəcəm. Xansı var gələ deyərəm, hamısı gəlib basıb yiyər. Dibi yandı. İsmət. Yiyəndə sənə çoxdur. Qurban olum, Xansı var da de, orada kim var hamısı yığ gətir, bir belə aş pişirmişəm. O gəlib basıb yesin. Başda Ceylan xala. Talih, dur gedək şəkil yeşirik. Xansıların da başını itirib. Bayram günü inşallah. Hadi evdə qalıb nağarıcısın, əl-ayağa dolaşsın. Qismət qardaşımsan, bana biraz pul ver. Maşına benzin vurum. Sen o talihin ölmüş, kırmızı ışık dalini vurur. Gəl, yaxşı, yolda şey deyərik, dur, tərpən. Kəmran! Telefonumun adaptörünü ver qadağam. Siz bu söz başa düşmürsünüz ay qardaş. Bayaqdan sizə deyirəm, hesab eləyirəm. İlin yekununu çıxardıram. Bu dəqiqə adi bir milçəyin də səsi mənim başıma düşür. Bu ilin... Əlimdə öləsən ha bu gün Talih. Bu ilin yekunları açıq heç ürək açısız deyil. Sakit ol orada. Bütün il ərzində qarlı dağlar aşaraq, sox eller dolaşaraq, gəldin bizi görməyə, həm də sevindirməyə. Onu, yaptı. qarlı dağlar açdın sən. Ala, saqqalı papağı. İndi gedib, Novruz bayramında keçəl işləyəcək. Şaxta babaya. Bu ilin yekunları heç nə. Düzgün sıfıra işləmişik, qardaş. Niyə Xans var müəllim? Niyə nədir? Niyə nədir? Niyə dedin? Niyə dedi mənə? Niyə dedi mənə? Mən o sana zola söhbət də, niyə dedin da? Niyə dedi? Ziyan söhbəti. İlin yekunda, ziyan. Bu yerdə Çin atalar sözü ilə sözümü davam elətdirmək istəyirəm. Hoşçı baqa! Haççı! Honissa! Ziyanın yarısından da dala qayıtmaq xeyirdir. Şəxsən mən səndən üzr istəyirəm. Ziyan demişkən, ilk 6 ayını yadınızdadırsa ziyana işlədik. Minusa düşdük, qardaş. İkinci 6 ayını isə həmin ziyanı örtbasdır eləmək üçün işləmişik. Gəlib çıxmışıq sıfıra işləmişik. Bir sözlə mırtı işləmişik, qardaş.
Onu da deyim ki, bir həftə iş olmayacaq. Niyə? Nə üçün demək istirdi? Nə üçün demək istirdi? Tətil deyil. Hə, yox, tətil deyil. Hə. Ofisdən çıxardırlar. Bir həftəyə, bir aya, patoloku da bir ilə təzə ofis tapacam. Amma ona qədər kimin nə ideyası varsa, nə təklifi varsa, gəlsin təklif eləsin. Sağlığımıza axşama qədər ofis hələ mənimdir. Ofis hələ bizdədir, qardaş. Hansvar müəllim, beynimə bir dənə ideya gəlibdir. Sakit! Dadan söhbətdir. De görüm. Deməli, qəzetdə sual-cavab qoyuruq. Yeniliyin simvolu nədir? Tapana 5000 hədiyyə. Tık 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 tık. Hər iştirak edəndə 1 manatdan pul alırıq. Deyən. Mən tam başa düşmədim. Orada başa düşdüyüm 2 dənə şey oldu. Bir 5000 manat, bir də 1 manat. Sən də ətraflı bir dənə mənə başa salıb, sən də qeyd elə. Qəzetdə qəş söhbət, diqqətim burası. De. Deməli, sual qoyuruq. Yeniliyin simvolu nədir? Şaxta baba. 1 manat ver, sən düşdün zivilə, oldun ki, işlər açsın. Şaxta baba deyil, qarqızda. Yaxşı, və birdən biri bizə cavab yazıb göndərir ki, Şaxta baba, qarqız, uzaqbaşı yolka. Səhvdir qardaş, 1 manat ver. 1 manat ver. Sən mənə 1 manat boşdur. Ver. 40 qəpik qoyur. Qarqızın saçındakı o şeydir, bəzəkdir. O da 1 manat ver, qardaş, Şaxta babanın saqqalıdır. O da qardaş 1 manat ver, Şaxta babanın alnında kəsədə. O qədər rekvizit var ki, mən manat görmən nə qarım da. Maşında kreditini bağlayıram. Yaxşı, Allah. Süper. Yallah. Nə yallah ya? Hadi başlayaq ala. Onu demirəm, o işi demirəm. Gedirik, yenildir qardaş. Biz də bir kollektiv kimi adam başı 50 maaşdan atışırıq. Təbiətin qoyununda gedirik, bir dənə quzudan qoyundan alırıq, kabablayırıq. Eysanı da dəvət eləyirik, bir centilmen kimi qonaq eləyirik. Pul zad götürmürük ondan. Yaxşı fikirdəyik Hansvar müəllim. Amma 50 manat yoxdur axı adam başına. 50 manat yoxdur, 20 manatdan atışırıq. 20 manat verir, qurban olur. 20 manat olmasın, 5 manatdan atışırıq qardaş. Gedirik üzboz kafedə, cızbızdan oturub yeyirik, kollektiv kimi Eysanı da çağırırıq, bir centilmen kimi onu qonaq eləyirik. 5 manat var. Yox. Sonra mən deyirəm Şaxta beləyəsən, mənə dirəşirsən. Yox, 5 manat yoxdursa qardaş, adam başı 2 manat atışırıq, bir dənə dönər alırıq hərəyə. Yenə də centilmenimizin üstündə dururuq. Hərə öz dönərindən bir para kəsir, verir Eysaya. Onu qonaq eləyirik qardaş. 2 manat nədir? Xan sormalım. Gəlha gəlim deyir sənə. Məndə cəmi 60 qəpik pul var, 1 manat da Rusumun puludur. Suyu yoxdur qardaş. Onda siz kollektiv kimi yeni ili keçirdiniz. Otururuq, gözləyirik Eysaya gəlsin, görək bu mehriban kollektivə nə centilmen hərəkət eləyəcək. Nədir masada nəşrik ki, eləsin də. Hansvar müəllim, fikirləşməyə ehtiyac yoxdur. Qaynanam Ceyran xala dedi ki, bugün hamınız bizdə qonaqsınız. Yaxşı. Kollektivlə. Onda qardaş, nə qədər ki hörmətlisiniz, mərifətlə, qanacaqla, mən atalar sözünü deməmiş, elə sul-sulda durun gedin. Elə bil ki, elə demişəm də, siz özümüz söhbət... Mən tutdum, mən söhbət tutdum. Dur. Kəsən ki, gəlin söhbət. Başa düşün də. Davay. Həsən, sən qal. Sən qal. Doğrudan elə Vəfa, səhər qismət sənə balaca qutudan nəsə hədiyyə elədi. Nə idi ki o? Başına deysin qismətin hədiyyəsi. Niyə? Təhqaş brilliant üzüyü bağışlayıb. 100 dəfə qismətə demişəm ki, qismət, mənə brilliant hədiyyə eləmək istəyirsənsə, qara brilliant ver. Zövqsüz. Ay qızım olsun, indi alıb da. Təbəssən deysin, sən Allah, adını çəkmə, mənim yanımda o söhbət ümumiyyətlə eləmə. Mənə bax, Talih sənə yekə qutu gətirmişdi ya səhər-səhər. O nə idi? Qutu, yekə qutu. Necə yekə qutu? Talih mənə yeni ilə yekə qutu hədiyyə eləyib. Bax. Belə bir dənə qutu. Nə qəşəng qutudur. Açmamısan. Az nəyən açım, Talih də bilmirəm. İçində nə olur? Ürəyim paxta yenə də maraqlan açır. Nə var? İçində atkırtkı da var ki. Talih. Əzizim, mən səni qarşıdan gələn yeni
1976-cı il münasibəti ilə təbrik edirəm. Özüm əskərlikdə olsam da qəlbim səninlədir. İmza Sabir. Az görmürsən? Xət çəkib üstündən yazıb 2010, Sabirin də üstündən xət çəkib yazıb Talih. Alıb da neynəsin? İndi zibillikdən tapmayıb ki bunu. Ailə deyirsən ki sən. Narzım, mən nə dedim ki? Yaxşı sən ala. Al, pomidor qabığı nədir üstündə? Əsrət, gözümü bugün bir təhər deyirsən, yaman qəşəngiyimsən, nə məsələdir? 500-600 manat pul axtarıram dayı. Bilet alıb gedirəm. Boy, anan üçün darıqmışsan, Qırğızstana gedirsən, bala. Ala bu 20 manatı, anana da dayından sağ. Yox, bir dəqiqə dayan dayı, nəyə dartırsan? Qırğızstana getmirəm, İtaliyaya gedirəm. Niyə? Bəs bilmirsən, İtaliyada bir dənə adət var ki, bu yeni ildə bütün elə ki, köhnə mebelləri balkondan atırlar da. Bizdə Qırğızstanda da bir dənə adət var ki, o balkondan atılan mebelləri cəb İtaliyadan yığıb, gətirirlər. Sən oğlanlar var ki, 07 alıblar. Mayasız qazanc. Mayasız qazanc. Gəl elə mən sənə burada Bakıda mayasız qazanc deyim də, İtaliyaya getməyin nə mənası var ki? Dur, gəl bura gəlir. Ala bu sənə Şaxta baba papağı, bu da saqqalın. Gedirsən, durursan bulvarda yolkanın altında. Gələnlə gedənlə uşaqları ki gətirmirlər, şəkil çəkdirirsən, qardaş. 5 manatda hər şəkilə pul alırsan. Mayasız qazancdır da, axırda da kişi kimi bölürük, yarı bayarı. Nə deyirəm ki da? Gedim mən? Get də get. Gəl. 20 manatı ver də. Bu anamın salamıdır dayı, buna dəymə. Salam qədri bilən əclafa bax. Ay mama. Bəs sən baba ilə birinci Novqodovu necə qeyd eləmişsən? Süpürüyə hər şey dizmişdim. Biraz vinegret, biraz staliçni, biraz buraşını, 2 butulkada araq. Sağ olsun Maral. Kətdən 4 kanistir tutarağı göndərmişdi. Aşdakindikindən də çox pişirmişdim. İtinə tök. Mən boş qaba tökürdüm, o yiyirdi. Mən boş qaba tökürdüm, o yiyirdi. Allah rəhmət eləsin. Rumkanı aldı əlinə. Bir dənə eşq məhəbbət şeiri dedi. Papa. Mən də ilk yenilimizdə utanırdım. Sonra gözümün içinə baxıb rəhmətlik anasının sağlığını içdi. Rumkanı belə tutdu. Yavaşca belə vurdu burnuma. Burnuma vuranda bir damcı tutarağından düşdü dodağıma. Mən də tez belilədim. Gördüm, tutum tamı gəldi ağzıma. Kəndimiz yadıma düşdü. 50 qram tutdan getdim. Gördüm, başım gedir, keyfləndim. Elə ki ayıldım, gördüm rəhmətli yediyər Rumkanı alıb əlinə. Ağa Mirzən, ay anə, qəzəlini deyə rəhmətli atasının sağlığını içdi. Onun içən kimi baş gəldi qabağa. Gördüm, yox, halı pis oldu. Tez zəng elədim Skorya. Skoru töküldü, gəldi. Qiyamət oldu. 2 butulka dollarla vurdular. Sonra gördüm, bunlar içiblər, əllərində sigaret, düşüb divan yanır. Pajarnı gəldi. Pajarnı gələndə 2 butulka dollarla vurdular. Səsəkliyə qonşu gəldi, əlində bir yeşik araq. Onu da vurdular. Onu çırpdılar bir-birlərin təpələrinə. Elə ki, səsküy qalxdı, uçaskovu gəldi, bunların hamısı tutub apardı şöbəyə. Şöbədə də stol açıblar, buradan ucu o yana qədər. Oturub orada da içdilər. Sonra hamısı mindilər pajarnı maşına piyan-piyan, düz sürdülər Yanardağa. Köpükdən basdılar, Yanardağı tamam söndürdülər. Həmin ildə turizm 100.000 manat ziyana düşdü. Hələ ondan sonraki il, deməli Maral kətdən bizə 4 kanistir zoğal arağı göndərdi.
Qismət, bu təzə bank haqqında nə fikirləşsən? Qıcı bank haqqında. Ona başdı. Qıcı bank da qoydun götürdün bank. Başa çıxmır. Hə, bankdır da qardaş. Yüksək faizlə elə bil pul qoyursan, hər dəqiqəsindən qoyduğun qədər pul gəlir. 1 manat qoyursan, 1 dəqiqədən sonra 2 manat götürürsən. 2 dəqiqədən sonra 3 manat götürürsən. 10 manat qoy, 20 manat, 30 manat. Gəlirdən faizi tapmadan gəlir. Nə fikirləşsən? Ya cəmaat onunla dolanır. Mən bir ayda elə o bank dolandırır. O bankla dolansın. Mən o bankla dolandırım da bir ayda. Elə bir şey elə mən işləyirəm da, qəsdiyə pul var, ay qurban olum. Ali, mənim pulum nə oldu? Nə pul? 70 qəpik qoymamışdın banca. Hə, sən nə qədər qoymuşsan? 15 dəqiqə. 15 dəqiqədir. 15 dəqiqə bundan əvvəl 70 qəpik banca pul qoy. Sənədləşdirmə. Sənədləşmə işini görürlər. Buyur, 70 qəpik. 9 manat 50 qəpikdir, 10 manat verdilər, artıqlamasılar. Hangi işində əlin təmiz, ayağın təmiz. Sağ ol. Başın ağrımır qardaş, gözün ağrımır, sən pulu götür, qoy götür. Gecə manç da. Gəl. Sən nağara çalmaya gəl səni. Yeni il gəlir, yeni il gəlir, yeni il gəlir. Hey! Yeni il gəlir, yeni il. Heç şey yoxdur. Yox, hələm gəlməyibdi. Yaxşı yazmışdı müəbbət. Axşam gələrsən bizə. Kollektivlə bir yerdə yenilik qarşılayarıq. Ha, yaxşı, qismət, yaxşı. Yaxşı şou proqram hazırlamışam. Ha? Əsəd olacaq. Aha, mütləq, söz verib gələcəkdir. Məhəbbət oradadır. Murada da zəng elədim, o da gələcək. Murad mütləq lazım idi elə. Mütləq siz məhəbbəti çevirməlisiniz, göndərməlisiniz, dəl olmalıdır. Yaxşı. Tali. Mən bayaq banka pul qoymuşdum. Onu indi istəyirəm faizini götürəm. Elə bir pul qoysan, pul götürürsən. Qəpik qoysan, milyon götürürsən. İndi onun faizini götürmək istəyirəm də. Nə qədər pul qoymuşsan? 2 manat. 2 manat pul. Pul qoymuşam 2 manat. Xan, üzr istəyirəm, 2 manat pul qoysa banka faiz. Deyir 20 dəqiqə sonra yap 40 manat götürsün, mən xəbər. Hə, düz deyil. Sən yox idin də. Bayaq mən gəldim, sən yox idin, mən götürdüm. 40 manat götürdüm. İndi 4 dəqiqə keçib. Üstdən 2 manat, 8 manat eləyirdi indi. Çığırma da mədəniyyət. Hə, zəhmət olmasın. Xan, o qalan pulu faiz götürməsin. Sənədləşmiş gedir. Bəli. 4 dəqiqə yox, 4 dəqiqədən çoxdur. Ona görə də 10 manat artıqlamasından bank pulunuzu verir. Yaxşı. Yeninizi təbrik edirik Qıcı Bank. Çox sağ ol, 10 manat qəşəng. Yəni, gör nə qədər bank təmiz işləyirsə, 2 manat 4 dəqiqə dedim, dedi 5 dəqiqə. Çox sağ olsun. Bir də ki, bir dək olmasın da iş görürəm, Sən burada pul qazan, mən burada işimdən gücümdən olurum da. Mən də bacad işdə qurban olum. Axşam qonaqlığa dəvət edibdilər. Mən də istəyirəm biraz qəşəng əli dolu gedəm də. Sən bilirsən ki, məhəbbət getdiyi yeri şad edir. Məhəbbət getdiyi yerdə kral olur. Məhəbbət getdiyi yerin gözü olur. Mürəbbəsi, şokolatı, snikersi olur. Məhəbbət. Ona görə də xahiş edirəm mən mayamı da verər də. Mayanızı da? 2 manat. Xanım, qardaş, yeni münasibətlə bayramımızı təbrik edir və mayasını istəyir. Bəli. Problem yoxdur. Buyur. 2 manat, ha? Bir daha yeninizi təbrik edirlər. Çox sağ olun, çox sağ olun. Bax, 2 manat qoysan, 10 manat götürsən. 2 manat qoysan, 10 manat götürsən. Gəlim sabahlara inşallah artı 100 manat qoyuram. Gör, mən bir günə varlanıram. Muradı gör mən nə günə qoyacam. Yəni, biraz əlim qalınsın. Sağ olun. 400 manat. Allah. İndi 350 manatı mənə ver, 50 manatı özünə saxla. Niyə dayı? Nətər yəni, niyə? İdeya müəllifi mən deyiləm, qardaş. İşin də 350 manatı mənə düşür. İdeya sənin olsun, mən burada ziyan eləmişəm. Nə ziyanı, bu işin mayası yox, parası yox. Burada ziyan mümkün deyil. Niyə mümkün deyil, dayı? Demək nətər oldu da? Bu oğlanlar, qızlar ki, mənə belə şəkil çəkdirirlər. Valideynlər zadla gəlirdi, belə şəkil çəkdirirdik hamımız bir yerdə. Həmin ildə idmançılarımız olimpiyadaya gedə bilmədilər. Ay, bax, siz bütün yeni illəri elə papa ilə evdə keçirirdiniz. 5 il yeni ili evdə qarşılamışıq. 6-cı ili yeni ili evdə qarşılamamışıq. Papa səni restorana apardı. Az yox, restorana apardı. Atan evin kirayəsini verməmişdi. Yeni il axşamı
Ev yiyəsi də gəlib atanla mənim mitilimi atdı bayra. Səhərə qədər küçədə qalmışıq. Canım. Birinci dəfə idi ki, yeni il axşamı tonqal qalıydı. Ay mama, sana çün doğrayıram bax, onu da Çıxaş əlimlə alsa yeyirəm də. Bu çiğdir. Çiğ doğramısan. Qaynatmamısan bunları. Kartof da çiğdir. bunların huşları başlarından çıxsın. Heyf bundan tollayın. Tollama, üstünlüyürsən. Əziyyət çəkib doğramısan. Bu arı xansuvarın qabağına basıb yer. Onun üçün nə fərqi var, pişib ya çiğdir. Ay mən nə sıxıntısını çəkirəm ay qardaş. 5 manat qoy banca. Problemlərin həll olunsun da. Xanım Taliyə müəllim də banca 5 manat pul qoyuram. Sizin də bayram üçün barək. Buyurun, qoydum bu. Pulunu qoy gətir də. Nə lazımdır ki burada sıxıntı çəkmək? Qıcı banc, qıcı. Xanım mən pulumu götürmək istəyirəm. Talih, bəyək 5 manat, bəli. 59 saniyə, buyur. 5 qoymuşdum, bəli. 10 manat, çox sağ olun. 10 manat qoydun, götürdün qaqaş, qoydun. 5 qoy, 10 götür. Talih, bir düzənməli başa sal görün bu qıcı haqqı hesabı, nə haqqı hesabı? Ada qıcı banc qoydun, götürdün də, pulu qoysan götürürsən də. Sən mənə 5 manat ver. 5 manat versən bana. Yox, Talih, mən sənə pul verəsəm. Ya, mənə verim, çəkib banca qoyur. İnanmıram da. Hala, mən sən yerinə 5 manat. 5 manat pul qoyuram, xanım, xahiş edirəm, mən xatırladım birazdan. 5 manatın qoyduğun qardaş. Всё. Əlin təmiz, bir dəqiqədən sonra sən gör, bunun faizinə bax da, gör nə ağarlar özləri. Sən əziyyət təmiz, yəni məqalə zad yazmırsan, pulu qoydun, əlini atsan qolağın dəvinə futbola baxırsan. Futbol qutarından sonra milyon tutsa. Ola bilmir. Gözündə bir futbol qutarsınız. Ola bilmir. Bəli. Xanımdır. İzləyirəm, söhbət edirdim, fikirdiydim. Ala, 10 manat. Bir dəqiqə geçdi 10 manat. Qoydun, götürdün. Buna kurupnu pul lazımdır. 500 qoy, yarım saatdan sonra 15 minini götür. Qutar. Oğlan tayinəm səhər gətir, gözüm qavanı. Mən belə. Hətta 500 qoydu, saat yarımdan sonra gəldi ev aldı. Talih, doğrudan. Sən öyle şapalaq başın xarastayırsan, sən mən nə yerini qoysun ya? Bura kurupnu pul qoymaq lazımdır. Baya düşsən, kurupnu qoy, götür, qalx da. Bax, Talih. Zulumla, zillətlə 500 manat pul yığmışam. Sayma, bəx sən sayanda mən saymışım. Dəqiqdir, qardaş, düz söhbətdir. Bax, hamının hədiyyə pulu buradadır, Ay. Ala bu pulu, yarım saatlıq. Pul səndə də yarım saatdan sonra. Nə qədər edir? 15 bin eləmir. Xanım, 5 manat böyüsün mənə pul qoy. Bir dəqiqə. Sənədsiz alınmayacaq. Laf yaxşı, sənətlə laf yaxşı. Demək, hamı mənə şəkil çəkdirir da. Bu vaxtı bir dənə arvad valideyn idi. Gəldi dayandı mənim bu sağ tərəfimdə. Mən də elə bir ki, belə dayanmışam. Bu düz sağ əlimdə belə aşağıdır. Bu əlimin, sağ əlimin altında da arvadın sumkası var. Elə bir ki, belə dayanmışam belə. Oradan da o şəkil çəkən də deyir ki, bir dənə bura baxın, buradan quş çıxacaq. Mən də gözləyirəm ki, quş oradan çıxsın da. Belə dayanmışam. Birdən sol tərəfdən səs gəldi. Səs gələn ki, mən belə çönən kimi bu əlim girər arvadın sumkasına kaşloku çıxardar. Ay toba xəbərim var idi. Mən sola baxıram, mən nə bilim sağ əlim orada nə işdir. Kaşlokda pul var idi. Bir dəqiqə dayan da. Sonra şəkil çəkdən özü arvad getdi. Getdi elə belə bir də baxdım ki, əlimdə kaşlok var. Xəbərim yoxdur axı. Mən nə bilim bu nə iş görür. Kaşloku belə açdım. Gördüm 400 manat. Min bərəkət. Yəni nə min bərəkət? 400 manat pul. Mən də elə bildim ki, bayaqdan şəkil çəkdirəm axı. Elə bildim ki, bayaqdan işlədiyim puldur. Başladım sağa sola şap-başarab xərcləməyə. Eləm semişqa, ora bura, hər şey aldım özüm üçün. Demək dayı, 50 manat qalmışdı əlimdə. İstəyirdim onu da verim bu kalbasa var, halal neymət min bərəkət kalbasası. Ağzından da öyle. İstədim ondan alım, bir də gördüm arvad polisdən gəldi. Polis arvad gəldi, çatdı mənim yanıma, bir dəqiqə deyən qulağım. Gəldi polis mənə belə, sən kimsən, nə öz başınalıq eləyirsən, gəl burada cəmadla şəkil çəkdirsən. Mən bir dəqiqə deyən, nə qışqırsan üstümə? Mən öz başına zat deyiləm. Bu işin ideya müəllifi var, bu işi mənə dəstək verən var, mənə də bura gətirən var. Mən kiməm ki? Dedim özdə bilsən nə var, xəyrici borcu nədirsə, kişi adamdır, ödəyəcək hamısını.
Ha, o da dişəylə, hə, problem yoxdur. Məndə də 50 mat qalmamışdı, dayı. 50 mat orada verdim, indi aşağıda gözləyirəm bax. 350-ni də sən verirsən, dayı. Aparıb verirəm və salam şu tamam, işimizi bağlayırıq. Özdə deyir səni, mayasız iş, mayasız işdə 1 qram qazanc yoxdur. Şimdi mən 500-600 manat tapıram, gerim Pramoy İtalya, mənimki İtalyadır, servatdan zatdan atsınlar, tutum atdan, min bərəkətdə dayı. Və salam şüt tamam, o qırğız ataların bir dənə sözü var, deyir, ındırğımını şaxtağı. Nə? Yəni ki, ucuz ətin şorbası olmaz. Bir dəqiqə deyən görüm. Hə. Anana göndərdiyin salamı ver bura. Salamı göndərmişəm çoxdan hələ sən bir mənə 10 manatda bir dənə də öpüş göndər. Mən öpüş ha, ayıb da Səlcuq. Bundan sonra sizin nəsillə mən salam mələki kəsməsəm, məndən pis adam yoxdur. Bilirdim elə sən salam qədri bilmirsən. Uydu, yarım saatdır mən içərdə ya. Bilsəydim elə içəyə gələn bir 20 qəpik bancı atıb çıxardı. Ağal. Yoxdur da, qardaş, yoxdur. Sağ ol. Yaxşı ol. Talih. Yarım saat keçdi. Pulu ver. 15 min. Nə 15 min hə? Hə, saat 6-dır, saat 6-da hansı bank işləyir, hamısı bağlıdır. Klozet, bağlıdır bank. Sabah səhər gələrsən. Nətər yəni sabah Talih? Sabah da 6 bazar deyil mi? Hə. Sabah 6 birisi bazar, dalına 5 gün bayram. Ondan sonra bir də 6 bazar. Ayın 12 gəldi hə. 12 də Star Novi God. Ay 14-dən qaldı eləmi sənin işin? Hə. Ay 14 bankın adı dəyişir. Nə çıxdı bu? O nə deməkdir? Nə çatar, nə batar. Söhbət oldu, sistem dəyişdirilir də banklar. Tilsimət işdala sənin bank işinə. Talih ya. Nə var ya Talih? Həmən nə bilim, Allah evin yetişsinlər. Mən sana digər gözləyirəm, bu banka etibar yoxdur, pul qoyma. Qızı görən ki, bu çıxartır 1, 2, 3, 4, 5. Bu bankına sıxıram ki, şapalaq dayandır, nə varsan? Yerdən zaten qazanmayırsan, tak çayını qoydu. Talih qadasına nətər eləyək bunu? 300 ver, mənə içəri tanışım var, görün, nə varım? Dəqiq Talih. 300 ver, pulunu dürüldüm də, qardaş sana. Bax Talih. Axırıncı pulumdur. 2, 300. Dəqiq bir də say. Bax 1, 2, 3. Kağızım da var. Deyərsən orada kağızlar qoysan. Bu dəqiqə kağız. Qadasına gör. Bir dəqiqə çəkin belə. Söyle belə də. Qardaşım da sifətdən tanımaq istəmir. Qardaşım da talihdir. Bu nə idi hə? Bir dənə qapını arala söz deyirəm. Ala qapını arala söz deyirəm də pul verim bu pulu dürüyüm. Hə? Nətər Talih. Demişəm tək da. Qardaşım da tək yanımda adamdır. Buyur. Sən ver də o qismətin pulunu. Ay atan rəhmət. Al. Hə sağ ol Talih. Sağ ol qardaş, yanım var. Sağ ol. 500. Talih 500 də qədər al. 15 min olmalı denən. Mayanı zorla almışam. 300 verirsən 15 min götürmək istəyirsən, mayanı zorla delikdir. Mən ki elə də o 500 amma bir 200 manat hörmət elə də işin aşırdı, nə qədər olmaz. Bilmiyorum, nəyə görə verməliyim, qadasını almış. Sən pulu ölmüşdü, 500 ölmüşdü. Dirifdir, 300 də kim 500 dirildir, 200 verdim. Talih vermirəm. Talih sən deyəsən mənə gənə fırladı. Alçağam səndən bir də işləyirsən bana. Alçağam, həmən buna bankdan. Xudavənd aləmin bu yeni ildə elələ ki, talihlə qismətin qazançları qana boyansın. Bax, qazandıqları nə qədər pul varsa, hamısını dava dərmana ilmiyə versinlər. O pulun bini bərəkəti qalmasın. Bilməsinlər o pullar haradan gəlir, hara gedir. Mama, niyə deyirsən? Bu da danışıqdır. Az eşitməmisiniz ki, şər deməsən xeyir gəlməz. Onların birinin qolunu bax, buradan, birinin də qıçasını bax, buradan şüş eləsin. Allah göstərməsin. Ağzı üstə qalsınlar yataqda. Qanun qarışın içindəyik. Elə bil itəsliyibdir. Bankda buradan atdım, heç işlərim getmişdi. Heç olmasa göydən doğrayım, bir əsəbim soğusun. Onu yursunuz mu heç olmasa? Bu dağda maral gəzər, Əl ayağın daşlar əsər, mən yaran eyləmişəm. yar məndən kənar gəzər.
Dağlarda çiçek, Haykıla batın. hamıdan göçek, Haykıla batın. doldur verecek. Haykıla batın. Hey dağlarda çiçek. Aygüle batın, Doldur verirsen. aygüle batın, Hamıdan göçen. aygüle batın. Hey dananana. Haykıla batın senin nenen daha değil. Başa düştün. Sənin ürəyinə. Bana bak. Başındaki maskasına da bak. Yaxşı eləmişsən. Sen bir de bak saçmalığı. Sen bir de bak saçmalığı. Sen bir de bak saçmalığı vur. Eyvah. Ben bilmem senden. Bayramın günüdür. Aslan da məni. Əsəbləşmə. Mama bekle, mama bekle. Əsəbləşmə. Talih, uşaqlar qorxurlar, yaxşı da. Gör müsən? Gələ bax. Saçımı elə görsən başımın skalpını qopartmışdı. Bunların belə bir eləməsini baş getmişdi. Ay mən nə qayım, Allah Bax Talih, Görsən mən dözürəm sən də Talih, olur. bax xoşuma gələn bu qayını oxuyur, bax. Rular sakit ol da. Qorxuram kamera. İkisi bir boyda gəzən gözəllər. Toyda mağarada süzən gözəller. Basıdan deyirəm, basıdan. Basman qoy bir də geçən bəni. Git də. Əsəbləşmə. Əsəbləşmə. Talih. Ay Talih, heç olmasa bayram günü dalaşmayın da. Uşaqlar da qorxurlar, bax. Görmüsən mən onunla ağzımı aça bilmirəm. Nə oxuyuram onu oxuyuram. Nə oxuyuram onu oxuyuram. Mən kətdə onlarla bəlalım oxuya bilmirəm. Nə qədər olar hər gecə yorğan altında bəlalım mənim. Ah bu gönlümə nə valim mənim. O gecə gəl presindən qaldırıb ki, qurtulamam dərdimə. Səpdi mi, bilin səpdi mi? Yaxşı, Talih. Əsəbləşmə. Uşaqlayam bunun mən. Güləbət. Necə məni əsəbləşdirdi bu yer? Məni yiyəsiz görür. Yediyarın yanında yatasan səni. Hələ o cürü onun gözü qabağında əl kiramın diskini belə qırdım ki, dəymə da, Ceyran. Ceyran mənə dəymə də. Bir yaşı ver məndən. Yaxşı, əsəbləşmə. Sakitləş. Əziz gündür, bayramın günüdür. Əziz gün istəyirəm şənləndirəm də, bir iki mahnı oxuyum şeylə. Qoymur, Sizi görüm el üzünüzə qapı açılmasın. Ha, buna ne oldu? Ay kızlar! Ay kızlar! Az kapı açılmır, gelin görün. Ay kızlar! Az sürem sıkılır, tez olun. Az kapı açılmır, sürem sıkılır, tez olun. Ay mama. Ay mama. Oy! Oy! Mama. Ay mama. Bir dəqiqə. Ceylan xala, ruşkanı aşağı elə. Qapını üzvə tərəf çək birinci. Hələ bu işlərə Ceylan xala. Ay mama, darıxmayın, Talih gedib usta üçün. Ürəyim partladı. Oy! Oy! Hay Allah! Hay Allah! Ben yenini görebilmeyeceğim. Ben de bu hamamda öleceğim. Mama. Hediye. Hayır ya. Hediye. Uşaqlar çək, qorxdular. Uşaqlar çək, qorxdular. Uşaqlar. Yavaş, sakitləşin. Tələşmin. Sağa görə. Yavaş. Şükür Allah özüme geldim. Mama, necəsən? Narahat olmayın. Yaxşıyam, özüme gelmişim. Talih. Dur bir usta çağır da necə oturub Heç hara getməyin, usta gəlib qapı qaçacaq. Orada olar. Geldim sizi görmeye, hem de sevindirmeye. Şaxta baba, şaxtadan. Hardasan bu vaxtadır? Sən o sənin divara yetişib var ki, qarqıza qoyarsan. Başa düşdün mənə? Başa düşdüm. Ağıllı. Allah qapını açıq eləsin. Deyirəm, ay Ceylan, Fin ataları belə yerdə yaxşı deyib. Nisserihe rassasa xetaguri aha. Allah qapını açıq eləsin Ceylan xala. Uşaqlar qrep göndərmək istəyir, deyim buradasan da. Bu həyatdakı yol kağızını kim kəsir? Mən kəsmişəm, bağışlı qadınım, bağışlı mən kəsmişəm. Sən korsan! Görmürsən mən yol kağızının başında adam güdürəm? Sənə bir elə him eləyirəm ki, tık qat oradan. Hani yol kağızının altınla baltalıyırsan. Yıkılmışdın, qolum sarsılmışdı təmiz. Mən nə bilirsən, elədim mən elədim ki, bülbüldü çıxıb polis paltarından cəsdən vurur. Gəl, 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 eşkimin baharı. Gəl, gəl,
biz bir zaman bizi qohum eyləyənə canımızda qurban yaşayırıq ömrümüzü şən firavan biz mehriban bacanaqlarıq yeri gəlsə dostluq həm də yoldaşıq biz dar məqamda etibarlı sirdaşıq biz sanki hamı sanır doğma əziz qardaşıq biz mehriban bacanaqlarıq var ol ay bacanaq nə yaxşı ki belə bacanağım oldu mənim hər bir işimizdə bir-birinə dayağıq bir yerdə olanda unudulur həyatın acıları dərdi qəmi birdir gördüyümüz hər işimiz söhbətimiz hər sözümüz mehriban bacanaqlarıq